ifade edilir. Yaşasın Azerbaycan, yaşasın Ali Başkomandan, yaşasın Azerbaycan ordusu, Azerbaycan halkı. Bir dəfəlik. Nə satılmaz, nə verilməz, binədən yada vətən. Sinə altında gələn ölkəmizə təzyiq cəhdləri, sizin diplomatik bacarığınız, beynəlxalq münasibətləri doğru dərmanın azad edilməsi, əlbəttə bizim də Azərbaycan xalqının illərdir arzu etdiyi xəyalların gerçəkləşməsi deməkdir. Sizi bəkləyirik. Şüphesiz, şüphesiz işğaldan azad edilməliyik. Dağlarının
hal-hazırda Bakıda hamı Şuşanın qələbəsini qeyd edir. Və bugün 8 noyabr tarixi, növbəti tarixi yaşayırıq və bütün Azərbaycan mayın 8-də işğal olunan Şuşanı düz 28 il ərimdən sonra yenidən işğaldan azad elədi və bugün Şuşa Azərbaycandır.